Bozqulağın yeni dostu. Bozqulaq çox kədərli idi. Burnunu pəncərənin şüşəsinə söykəmişdi. Bu zaman pəncərəyə ağ appaq qar dənəsi qondu. Bozqulaqdan soruşdu. Sən niyə qəmginsən? Bozqulaq cavab verdi. Şirincə soyuqdan büzüşüb, ayı, kirpi yatıb. İndi mən kiminlə oynayım? Eybi yox, biz sənə kömək edərik. Siz? Hə, mən və başqa qar dənələri. Çıx bayıra, gəl bizdən özünə dost düzəlt. Adını da qoy, qar adamım. Bozqulaq sevindi və özünü bayıra atdı. O, qar dənələrinin arasında ora-bura qaçır, onları yumurlayıb üst-üstə qoyurdu. Birazdan qar adamı hazır idi. Salam, dost, Bozqulaq dedi. Salam, çox sağ ol məni düzəltdin, amma elə bil, nə isə çatışmır. Bozqulaq indi başa düşdü ki, qar adamına burun qoymayıb. Tez evə qaçdı, yekə bir yer kökü gətirib dostuna bağışladı. Onlar çox xoşbəxt idilər.